Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov sakinlərlə növbəti səyyar görüşü rayonun Sarıcalı kəndində. 1-ci Qarabağ müharibəsi şəhidi Müşfiq Uluxanovun adını daşıyan kənd tam orta məktəbin akt zalında keçirib. Görüşdə rayon icra hakimiyyəti başçısının müavinləri, şöbə müdürləri, aparatın məsul şəxsləri, hüquq mühafizə orqanlarının və digər xidmət təşkilatlarının rəhbərləri, ziyalılar, şəhid ailələri, vətən müharibəsi qaziləri, fermerlər, kənd sakinləri, eləcə də media nümayəndələri iştirak ediblər. Səyyar qəbulda icra başçısı çıxış edərək bildirib ki, ərazilərdə əhali ilə müntəzəm görüşlərin keçirilməsi ümumi işimizə böyük fayda verir. Bunun da nəticəsində vətəndaşlar tərəfindən qaldırılan problemlər təhlil edilərək onların həlli yolları axtarılır və aradan qaldırılması üçün lazımi tədbirlər həyata keçirilir. Vətən müharibəsində əldə olunan qələbədən, işğaldan azad olunmuş ərazilərdə, həmçinin rayonda aparılan və qısa müddət ərzində görülən işlərdən qarşıda duran vəzifələr haqqında ətraflı məlumat verən Rafil Hüseynov rayonun kənd və qəsəbələrində, o cümlədən Sarıcalı kəndində mövcud olan problemlərin hər zaman rayon icra hakimiyyətinin nəzarətində olduğunu diqqətə çatdırıb. Sonra sakinlərin müraciətləri dinlənilib. Kənd sakinlərindən Füzuli Hüseynov müraciətində ilkin olaraq bütün görülən işlərə görə minnətdarlıq edib və sonra əkin sahələrinin suvarılmasında problemlərin olduğunu bildirərək, istifadələrində olan 40 hektar paytorpaq sahələrinə xidmət edən bir ədəd subartezan quyusunun bərpa olunmasını. Nazim Cəfərov yağışlı havalarda kənd tam orta məktəbində bütün yağış sularının həyətinə axdığını bildirərək köməklik göstərilməsini. Həsənqulu Şirinov, Fikrət Mehdiyev, Mikail Adilov müraciətlərində özlərinin və ailə üzvlərinin işsiz olduğunu bildirərək işlə təmin olunmalarına köməklik göstərilməsini xahiş ediblər. Səyyar qəbulda qaldırılan məsələlərin bir qismi yerində həll olunub. İcrası vaxt və araşdırma tələb edən məsələlərlə bağlı tapşırıqlar verilib və onların icrası nəzarətə götürülüb.